Torpaq uğrunda ölən varsa vətəndir. Bu torpaqları bizə vətən edən igidləri sizə tanıtmaqda davam edirik. Belə igidlərdən biri də 1993-cü ildə Qobustan rayonunun Cəhirli kəndində dünyaya göz açmış İbadov Murad Yusifoğludur. Murad Naxçıvanski hərbi liseyin məzunudur. O, aprel döyüşlərinin də iştirakçısı olub. İkinci Böyük Vətən müharibəsində də bölük komandiri kimi 4-cü döyüş tapşırığını yerinə yetirərkən Tərtər rayon Türküdərə adlandırılan ərazidə 8 döyüşçü yoldaşı ilə birlikdə günlərlə döyüşdükdən sonra qəhrəmancasına şəhidlik zirvəsinə yüksəlib. Murad baş leytinant idi. Şəhadətin mübarək vətən oğlu, haqqını bizlərə halal elə. Mənim xəyallarım vardı. Mənim öz dünyam vardı. Mənim sevdiyim vardı. Mənim sevgilim vardı. Ama mən şəhid oldum. Yerim gözəldi. Ki ağlama canım, canım sevgilim, bağışla beni.